gəldilər, çökdülər. Uşaqların vətəndaş yaşayır, yaşamır, bunların heç bir vecinə də deyil. Bunlara ana doğmayıb, mənim başım çıxmır, bunların balaları yoxdur. Samir Məmmədov indiyə kimi Yasamal rayonu Vidadi küçəsi 11 ünvanında yaşayıb. Onun sözlərinə görə, 3 ildir ki, icra hakimiyyəti orqanları onun və qonşuluqda yaşayan onlarla ailənin yaşamaq hüququnu kobud şəkildə pozub. Onun evinin ətrafı dağıdılıb və kommunal xidmətlər 3 ilə yaxındır ki, ilbəil kəsilərək bina yararsız hala salıb. Bir yerdən başqa yerlərdə köçürüləndə konstitusiyon hüquqlar əsasında, razılaşma əsasında köçürülməlidir. Ancaq bunlar yekə buldozer traktorlar alıb gəlirlər üstümüzə. Baxın görün, bax çəkin evimizin bax o tərəfi sökülüb, bu tərəfi sökülüb. Evə daxil olan pirəkən kəndardan sökülüb. Bax burada biz uşaqlarımızı necə yaşadaq? Soyuq evin o tərəfindən bir dənə çatdar əmələ gəlib. Yataq otağımın döşəmələrini çıxartmışam, qonaq otağımın döşəmələrini çıxartmışam, odun peçində istifadə edirəm. Bu qadrlar Yaşar Əliyevin evi sökülməmişdən əvvəl çəkilib. O və oğlu evi sökülən zaman polis tərəfindən saxlanılıb. Ev uçurulduqdan sonra azad olunublar. Məhkəmə evin sökülməsi haqqında qərar çıxardı. Amma evin daha iki mülkiyyətçisi nəzərə alınmayıb. Yaşar Əliyevin oğlu Orxan Əliyev deyir ki, məhkəmə atasının evdən çıxarılması barədə qərar verdiyi zaman özünün və bacısının hüquqları pozulub. Sənədlərdə də göstərir ki, mən mülkiyyətçiyəm, mülkiyyət hüquqlarım var, amma bunu onlar tanımır, təkcə atamı veriblər məhkəməyə. Halbuki hamımızın ADN sənədləri var, evə kupçamız var. Onlar nə dəvət ediblər, nə mənə ayrıca kod alıblar, yəni qanunsuzluq, yəni məmur öz başınalığıdır. Orxan Əliyev deyir ki, onun hüququnun məhkəmə ilə yanaşı Bakı Şəhər İcra Hakimiyyəti və Yasamal rayon İcra Hakimiyyəti də pozub. Vəkil Cavad Cavadov deyir ki, evin digər iki mülkiyyətçisinə münasibətdə qüvvədə olan məhkəmə qərarı yoxdur. Yasamal rayon İcra və Probasiya şöbəsinə, deməli, Bakı İnzibati Məhkəməsinə və digər aidiyyatı qurumlara müraciət eləmişik ki, qanunun aliliyi təmin olunmalıdır. Qərar olsun digər şəxslərdə barədə, ondan sonra heç bir problem yoxdur, ev boşaldılacaqdır və gəlib götürsünlər. Amma digər şəxslərə də, digər mülkiyyətçilərə də mütləq kompensasiya ödənilməlidir. Onlara kompensasiya ödənilməyibdir, ədalətli qaydada. Ərazidə evlərini tərk etməyən onlarla ailədən biri də Səbinə Nadirzadənin ailəsidir. Səbinə xanım deyir ki, burada yaşayan əhalinin vəziyyəti, mülkiyyət hüquqları, dövləti və icra məmurlarını park salınması qədər maraqlandırmış. Nazirlər Kabineti hələ torpaqların satın alınması haqqında qərar verməyib. Lakin bunlar bu hazırlıq qərarını, torpaqların satın alınması qərarı kimi vətəndaşlara demək, qanunu don giyindirərək qanunsuzluğa imza atıblar. Bu qədər cəmaatı köçürdüblər. Özü də ki, demək, həmin o qanunlarda nəzərdə tutulan bazar qiyməti nəzərə alınmadan elə deyirlər ki, bütün əlavələrlə birlikdə 1500 manat veririk, çıxın ərazilərinizi tərk eləyin. Və belə olan təqdirdə buranın bir kvadratı düşür 700 manata. Bu dəqiqə 700 manata heç rayonlarda gedib mal, mülk, torpaq almaq olmur. Fuad Nəcəfovun evi artıq sökülüb. Amma hər dəfə sakinlərdən kiminsə evi sökülməsi xəbəri çıxanda toplaşan qonşulardan biridir. Onun 1898-ci ildən tikilmiş və neçə nəsildir onlara məxsus olan evi ötən ayın əvvəli sökülüb. İşimiz yəni məhkəmə prosesində olaraq heç bir qərar əllərində olmadan gəldilər, qanunsuz sökdülər. O həmin o Zülfəli, deməli Bakı Şəhər İcra Hakimiyyətinin təftiş şöbəsinin rəisi. Gəlib heç bir xəbərdarlıq eləmədən əmr verdi ki, bu ev vurulsun. Yəni əl qolumdan tutdular, məni də atamı da. Atamı o üzdə tutdular, məni də burada elə qapının ağzında tutdular. İmkan vermədilər ki, bir içəri girim, xəbərdarlıq eləyim ki, ailəmə ki, evin bir hissəsi vurulur. Ərazidəki evi sökülmək təhlükəsi ilə üzə qalanlardan biri də Rəşad Məmmədovdur. Mən məcbur olub böyük qızımı bu palçıqda məktəbə gedib gəlməsin deyənə və şəraitsizliyə görə, çünki söküntü vaxtı qazı da kəsmişdilər, suyu da kəsmişdilər, işığı da kəsmişdilər. Yəni bu dövlətin gələcəyi bu körpə uşaqlarıdır. O körpə uşağı məcbur olub öz qaynatam gil də məktəbə qoymuşam ki, birinci sinifə öz rayonda gedib gəlsin. Uşaqlar evdə oturanda bir dənə buldozerin, adicə maşının səsi gələndə deyirlər ki, bizim evi vuracaqlar. Görün, nə qədər psixoloji təsir olub. Vəkilin sözlərinə görə bu ərazidəki digər evlərlə bağlı qanuni qüvvəyə minmiş məhkəmə qərarı yoxdur. Şəxslərlə bağlı, bir çoxları ilə bağlı, bəli, elə bir hallar olubdur. Məhkəməyə dəvət edilmədən qərarlar çıxıbdır. Belə hallar da var. Yəni onlarla bağlı şikayətlər verilibdir rəsmi qaydada.
Yasamal rayonu icra hakimiyyəti Bakı İnzibati Məhkəməsi ilə bir neçə gündür əlaqə saxlamaq mümkün olmayıb. Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətinin rəhbəri Mətin Hüseynov deyib ki, Sovetski kimi tanınan ərazidəki söküntü və köçürmə işləri ilə Yasamal rayon icra hakimiyyəti məşğul olur. Bakı Şəhər İcra Hakimiyyətinin əməkdaşları oranın Bakı ərazisi olduğundan prosesdə iştirak edirlər. Mətin Hüseynov deyib. Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətindən onu da deyiblər ki, onların əməkdaşı Zülfəli İsmailovun Sovetski kimi tanınan ərazidəki insanların köçürülməsində iştirakı formal xarakter daşıyıb. İlkin Həsənov, BBC Bakı.